İranla Azərbaycan arasında baş verənlər bizim tərəfimizdən yaranmır. Biz yalnız cavab verəcəyik və istər sözlə olsun, istərsə də əməllə hər cür anti-Azərbaycan addımına cavab verəcəyik. Biz də onlardan qorxmadığımızı nümayiş etdirmək üçün İran sərhədində hərbi təlimlər təşkil etməli olduq. Biz onlara deyirik ki, onlardan qorxmuruq. Biz öz həyat tərzimizi, Azərbaycanın və Azərbaycanlıların, o cümlədən İrandakı Azərbaycanlıların dünyəvi inkişafını təmin etmək üçün hər şeyi edəcəyik. Onlar bizim millətin bir parçasıdır. Nə etsəniz də, lap Ermənənli baş tacınız edib ətrafında dövrə vursanız da, Azərbaycan xalqının iradəsini heç bir halda sındıra bilməyəcəksiniz. Əksinə, dünyada artıq terrorçu ölkə, daban yalamaq üzrə lider statusuna yelənən Ermənistanla bacı qardaş, qohum olduğunuzu iddia edərək bütün dünyanın gözündə bir qəpikliq dəyəriniz qalmayacaq. Onsuz da qalmayib. Ölkədə keçirilən etiraz aksiyalarında İran teokratik rejiminin lideri 1979-cu il inqilabının törədişi Khomeini'nin Ardınca hazırda İranın ali din lideri Seyid Ali Homeyni'nin ünvanına çox ciddi mesajlar səslənir. Diktatora ölüm şoqları məhz sənin ünvanına deyilir. Ahaey Homeyni bütün etirazçılar bir mənalı bənadidirlər ki, baş verən cinayətlər İran polisinin cinayətkar əməllərinin arxasında məhz sənin tapşırıqların, sənin əmrlərin dayanır. O zaman ənənə Əbəgeyən özünü ali dinin lider adlandıran şəxs Necə günahsız insanların, tələbələrin, fidanların ölümünə fitva verər. Bu ləkə sənin üzərindən heç vaxt getməyəcək. Ağayey Xamney, Erməni ilə qucaqlaşıb onların islama qarşı təhqirlərinə göz yummağı müsəlman dünyası heç bir halda sənə bağışlamayacaq. Sənin başında durduğun terror yuvasına çevrilmiş ölkəni bu gün dünyada heç kim sevmir, heç kim qəbul etmir. Çünki siyasi xəttinizə hətta öz vətəndaşlarınız belə dözmür. Tehran'da və digər şəhərlərdə etiraz akslarına qoşulanlar tək azərbaycanlılar deyil ki, Kürt, Fars, hətta Erməni belə var. Dekabrın 7-sinə olan məlumata görə, etirazlarda 65 uşaq olmaqla 473-dən çox şəxs öldürülüb. 19 minlərdən çox insan həbs edilib. 595 tələbə qazamaqda salınıb. 1200-ə yaxın aksiya təşkil olunub. 160 şəhər, 143 universitet mitinqlərə qatılıb. Bu etirazlara repressiya ilə cavab verməklə nə qazandınız? Yalnız günah ağayı Xamni. İtirdiklərinizə baxın. Hər yerdə baş molalarınıza həqaret, nifrət ifadə olunur. İslam'a xəyanət etdiyiniz bildirilir. İş o yerə çatib ki, İran hərbiçilərindən 115 nəfəri döyüşməyərək etirazlara dəstək verən qrupa, etirazçılara qoşulub. Və bu addımlarına görə də onlar həbs olunub. Bəziləri isə hətta asılıb belə. Əxlaq polisini də ləğv etdiniz. Yəni baş verənlərdən nəticə çıxarmaq lazımdır. Yoxsa Azərbaycana qarşı həqaret yağdırmaq, Azərbaycan əleyhinə filmlər hazırlayıb tirajlamaq vəziyyətdən çıxış yolu deyil. Əksinə, atdığınız hər bir addım sizi daha dərin bataqlığa aparır. Düşünün.